sizə özümə ilahi təkvaya riayətləməyi və Allahın haramlarından çəkilməyi və Allahın halal mövcudluğu nemətlərə meyllə bulmağı tövsiyə eləyirəm inşallah. Və inşallah bu əziz ayda və Allahın bizə əziz buyurduğu ayda Ramazan ayında və hər kəsə xeyir diləyirəm inşallah. bəli Allah bizə bu ayı isrardan necə ki təqşirib və buyururlar ki bu ay 11 ayın sultanıdır buyurur ki bu ay elə bir aydır ki buyurur ki bir insan necə ki hamama girər, özün təmizliyər. Necə çirkap içində olsa, özün təmizliyər və təmizə çıxarar. Buyurur ki, bu ayı Allah bizə o cür qərar verib ki, bu ayda bizim ruhumuz bütün çirkaplardan təmizlənir və qəlblərimiz nur ilə siraq olur. İnşallah Bəli. Buyurur ki, bu ayın fəziləti barədə bu ayın fəziləti barədə heç bir mələğin qudrəti çatmır ki, bu ayın fəziləti barədə bu ayın salavın yazaq. Allah buyurur ki peygamberinə ki bu ayda bu ayın bir günün orucu bu ayın bir günün orucun yazmağa, bu səbəbi yazmağa heç bir mələğin qüdrəti yoxdur. Ki o səbəbin buyurur ki sualğın yaza. Və buyurur ki bizə onu Tamamlıya. Bəli. Bir gün Peyğəmbər sallallahu əleyhi və səlləm Allah tərcahünə keçmişdi. Buyurur ki, burada bir neçə hadisələr gördü, qonlaşım yox. Buyurur ki, mələk, bir mələk var idi ki, gördü ki, sayır buyurdu ki peyğəmbər sual verdi ki ilahi bu mələk nəyi sayır buyurdu ki bu qiyamətə qədər və dünya yaranandan qiyamətə qədər yəni dünyanın sonuna qədər Allahın yer üzünə tökdüyü Allahın bizlərə nimət əta etdiyi bütün yağışların damcısını sayır bunu sayır və hesabına aparır. Peyğəmbər orada təəccüb elədi. Amma bu ayın savabını yazmağa heç bir mələəgin qüdrəti yoxdur. Heç bir mələəgin qüdrəti yoxdur və heç bir peyğəmbər bu ayın savabı barədə buyurur ki, tamamlayabilim. deyib ki, elə bir nimətdir ki, buyurur ki, Allahdir. Allah bu cür buyurur ki, peyğəmbərlərinə Quruç ya peyğəmbər bu, bu ayın, ayın savabını özüm verəcəm. Qiyamət günündə Allah, Allah bizə bu savabları verəndə Quruç möminlər təəccüb çündə qalar. Möminlər təəccüb çündə qalar, şaşkın çündə qalar ki, ilahi bu boyda savabdır. Buyurur ki Allah yalnız Allahın qudrəti ilə ki yalnız Allahın qudrəti çatır, yalnız Allahın iradəsi çatır ki bu savabı insana hər bir möminə Allah özü verəcək. Buyurur ki bu qonaqlıq Allahın öz qonaqlığıdır. Allah hər bir bu ayda uğur tutanlara özü dəvət vermişdi. Buyurur ki bütün insanlıq aləminə dəvət göndərmişdi. Amma o insanlar ki Allahın dəvətini qəbul eddilər. Bu ayədə ular ki buyurur ki nəfslərinə dur dedilər. Allah onlara Allah onlara buyurur ki Allah onlara ilə bir nimət söz verir ki amma o niməti açıqlamır. Nə verəcək? Allah özü verəcək. Bu ay elə bir aydır ki Buruci bu ay Allah bütün mələklərinə əmr eliyər ki baxın uruş tutanlara. Buruki uruş tutanlardan Allahın özü fəxr eliyər. Buyurur ki bu ay o insanlar nicah tapdılar və xoş olsun o insanların. Buyurur ki halına ki bu ayda Allahın qonaqlığın Allahın buyurduğu ki, dəvətin qəbul elədilər və buyurur ki, yafiqəmən onlar necə tapdıqlar. Xoş olsun o insanların halına ki, bu ayda Allahın əmrini qəbul elədilər. Allahın əmrini qəbul elədilər və buyurur ki, Allahın bu əmrinin müqabilində Allah özün söz verir. Deyən Allah cənnəti söz verir. Bunun adı var üstündə. Deyən Allah dünyada hansızsa bir nemətin sözünü verir. Buyurur ki, bunun adı var üstündə. Amma oruç tutanların halının, oruç oruç tutanların müqabilində ad vermir. Allah nə verəcək? Allahdan öz arasında olan bir sirrdir ələ bir nimət verəcək ki, buyurur ki, o nimətin müqabilində möminlərin belə bir xisləti var ki, hər buyurur ki, hər hansı bir nimətin müqabilində şükr eləyirlər. Hər hansı nimətin müqabilində şükr eləyirlər. Möminlər ki, buyurur ki, o cür niməti görərlər, hamısı buyurur ki, səcdiyə gedərlər. Allah'a şükür eləmək üçün səcdiyə gedənlər Allahdan belə əmr gələr, vəhcələr ki, buyurur ki, bu gün anlarınızı qaldırır. O gün ki siz anlarınızı yerə qoydunuz, gecələri ibadət elədiniz, günləri e, gündüzlər isə itayət elədiniz, yəni uruş tutdunuz. Buyurur ki, bu gün qoymayacam ki, sizin anlarınız yerə dəyə. Buyurur ki, bu gündən qutardı hər şey. Bu gündən baxın görün mənim rəhmətimə ki, Bu günlərin mənim qonaqlığımı dəvət edənlərə gəlin görün ki mən nələr verəcəm. Odur ki bizlər bu ayın bu ayı biz vallahi balaca bilməyək. Çün Allah peyğəmbərinə Quranda buyurur ki: Ya Muhammad, sən nə bilirsən ki, sən nə bilirsən ki, bu Qədir gecəsi nə deməkdir? Yanı ki peyğəmbərə deyir ki: Səni ki mən bu qədər elimli yaratdım, səni ki mən bu qədər bilikli yaratdım, amma sənə belə bu qüdrəti verməmişəm. Sənə belə bu ilmi verməmişəm ki, sən başa düşəsən ki, bu gecənin fəziləti nə deməkdir, bu ay nə deməkdir. Odur ki bizlərə bu ay, bu ay bizlərə bir şansdır. Bu ay bizlərə sadəcə olaraq Allahın bir nimətidir, böyük bir nimətidir. Buyurur ki, o cür insanlar olacaq ki, buyurur ki, bəhanə gətirəcək. İlahi, sən mənə Nuhun, Nuhun ümməti qədər ömür vermədin axı. Nuhun ümməti qədər ömür vermədin ki, mən 1000 il, 2000 il dünyada yaşayım, mən də sənə Həmin o, o illər boyu, aylər boyu sənə ibadat və itiyət eləyim. Buyurur ki, Allahdan belə əmr gələr ki, mən sizə Ramazan ayı gəl, e, Ramazan ayı sizə qərar vermişdir. O Ramazan ayı ki, buyurur ki, yatanda da, duranda da Allah sizə ancaq və buyurur ki, ancaq sizə Yalnız və yalnız sizə buyurur ki ibadət yazılar. Odur ki bizim üstümüzə düşən odur ki bu ayın nemətin, bu ayın fəzilətin az bilmək. Vallahi buyurur ki o insanlar necə tapdılar ki bu ayın bu ayın buyurur ki bir günün oruç tutdular. Məsələ burasındadır ki, nə iş isən bir ay Allaha görə, Allahın qonaqlığını dəvət eləyəsən, Allaha görə bir ay öz nəfsə dur deyəsən, buyurur ki, bu 11 ay sənin həyatında təsir qoyur. Buyurur ki, günlərin bir günü bir neçə mömin oturmuşdular bir yerdə. Bir mömin suyu qaldıranda içəndə dedi ki, ilahə sənə xatir içirəm. Bu suyu sənə xatir içirəm. Buyurur ki, onun ətrafında olanlar dedi ki, nəzir olur ki, sən susduyubsan, su içsən. Buyurur ki, mən Ramazan ayında özümü sübut elədim ki, mən Allaha görə bir ay, bir ay Allahın halal buyurduğu nimətlərə mən nəfsimə dur deyə bildim. Bəli, buyurur ki, 11 ay qalan 11 ay əgər hər çəndə, hər Hansı bir qidadan buyurur ki, nimətdən istifadə edəndə deyəsən ki, Allah sənə xatir bunu eləyirəm və yəxtəki hansısa bir qal ey buyurur ki, hansısa bir hər nə olursa olsun bir nimətdən istifadə edəndə deyəsən ki, Allah sənə xatir bunu istifadə eləyirəm. Buyurur ki, həmin anda da Allah sənə savab yazır. Çünki sən həmin Allahın buyurduğu o bir ayda özün sübut elədin və öz bəndəliyi başa saldın. Buyurur ki, bu ay insanlar öz bəndəliyin başa salırlar ki, ilahı yalnız mən də bəndəyəm. Yəni sən əmr verəndə mən nəfsimə dur deyə bilərəm. Odur ki, bizlər bu ayın fəzilətini vallahi az bilmirik. Vallahi bu ay bizlərə nicat vermək üçün gəldi. Peyğəmbər sallallahu alayhi ve sellem buyurur ki Bu ay insanlara Allah bu ay nimət göndərir. 11 ay boyu buyurur ki 11 ay boyu Allah bizə belədi deyə, yəni ki 12 ay qərar verir. Onun bir ayı. Həmin o bir ayı Sən əgər Allahın buyurur ki, bu zürkə Allahın əmrinə itayət edəyərsən, Allah bir ömür boyu sənə elə bir nimət söz verir, amma o niməti sir qərar verir. Sir qərar verir. Yəni ki, Allah özü verəcək. Buyurur ki, Allah buyurur ki, mən onları özümə qovuşduraram. Yəni ki, mən onları öz qonaqlığıma ki çağırdım, onlar ki mənim qonaqlığımı dəvət elədilər. Bu qonaqlığın dəvətinin müqabilində ya peyğəmbər onlara hər nə verəcəmsə, bunu mən bilirəm. Yalnız və yalnız mən bilirəm. O mənim sirrimdi. Bunu insan ağılı dərk eləyə bilməz ki, mən nə verəcəm. Odur ki, bizdən Allahın arasında bir sürprizdir. İnşallah biz onu qiyamət günündə görərik. Və Allahdan istəyirəm və diləyirəm bu ayda onlar iki hər nə səbəbdən səhətlərində problem oldu, bu ayda uruş tuta bilmədilər və Allahdan istəyirəm və diləyirəm ki, inşallah Allah onlara ömür versin, canəllər bu vaxtda inşallah onlar da bu cür mümnərlər kimi inşallah onlar da Allahın əmrlərinə itaat eləsinlər və Allahdan istəyirəm və diləyirəm ki Allah bizim bu ölkəmizin üstünə Allah özü bərəkət nazil eləsin. Allah bizi bədgüman insanların şərrindən hefs eləsin və Allahı and verirəm izzətinə və qudratına ki Allah öz rəhmətinin və öz qudratının üstümüzdən əsergəməsin. Peygəmbər və Əli Peyğəmbərin hörmətinə Allah'a and verirəm bu ayrı hörmətinə. Bəli. Allah qəbul etsin. Assalamu aleykum və rahmetullahum və bərəkətu.